Hər kəsi salamlayıram. Bugünkü videoda biz sizlərlə bəraləvatsiyadan sonra Azərbaycan iş dünyasında başlayan və son bir neçə ildə daha da böyük sürətlə davam edən bir mövzu haqqında danışacağıq. Azərbaycanda böyük şirkət və holdinglərdə vəziyyəti düzəltmək və reformları aparmaq, müasir idarəetmə texnika və alətlərini tətbiq etmək üçün gəlb edilən gənc mütəxəssis və peşekarların köhnə komanda üzvləri mənim sosial media hesablarımda davamlı kiflənmiş beyinlər olaraq adlandırdığım insanlarla olduqları qarşıdurmalar və onların köhnə komanda üzvləri tərəfindən ə, məruz qaldığı təzyiqlər haqqında danışacağıq və bir neçə video çəkəcəyəm mən bu mövzuda. Bugünkü videomuzda biz sizlərlə bərabər köhnə komanda üzvlərini kateqoriyalara böləcəyik və onların psixoloji durumu və qorxular haqqında danışacağıq. Daha sonra növbəti videolardan birində isə mən bu adamlarla necə mübarizə aparmaq lazımdı mövzularında öz fikir, düşüncə və təcrübələrimi paylaşacağam. Azərbaycan iş dünyasında bu gün çox ciddi, dərin və köklü dəyişikliklər baş verir. Sahibkarlar artıq oyanmağa başlayır. Sahibkarlar anlayır ki, köhnə və keçmişdəki dövrdə onları uğura aparan və işlərini möhkəmləndirən bizneslərinin böyüdən yanaşmalar artıq işləmir. Azərbaycanlı sahibkar anlayır ki, onunla 10 il, 15 il, 20 il öncə şirkəti uğura aparan insanlar bu gün həmin şirkətin artıq çöküşünə tərəf şirkəti çəkillər. Azərbaycanlı sahibkar başa düşür ki, artıq Şirkətə müasir yanaşma və alətlər lazımdır, müasir düşüncə tərzi lazımdır və ona görə də gənc xaricdə və Azərbaycanda təhsil almış, özünü davamlı inkişaf ettirən gənc mütəxəssis və peşəkarları işə gəlbir. Amma bu peşəkarları gəlb etdikdən sonra sahibkar vəziyyəti ortada olduğu kimi buraxır və köhnə komanda üzvləri yeni gələn işə, gəncləri Müxtəlif maneələr və müxtəlif tələlər formada tələlərlə bu gənclərin iş görmələrinin qarşısını alır və bizim videolarımızda bu haqqda olacaq növbəti bir neçə video. Gəl ilk öncə biz baxaq görək köhnə komanda üzvləri kimlərdi və bu adamlar ə, ancaq yaşlılardımı, yoxsa gənclər də var arasında və hansı kateqoriyada insanlardır bunlar və bu adamların düşüncə tərzi nələrdi? Köhnə komandada olan insanların birinci kateqoriyası zamanında sahibkarla bərabər biznesə başlayan, onunla bir yerdə dizini yerə qoyan, gecəsini gündüzünə qatan insanlardır. Onun silahdaşları zamanında olan adamlar, amma zaman keçib və 10 il 15 il öncə sahibkara ciddi şəkildə dəstək olan insanlar bu gün artıq onun biznesini nəgicəliyə aparmağa niyyətli deyillər. Onlar biznesin müasir reallıqlara uyğun olaraq idarə edilməsinə qarşı çıxırlar. İkinci kateqoriya insanlar köhnə komanda üzvləri, sahibkarın zamanında ancaq etibar meyarına görə işə aldığı insanlardır. Yəni onun qohumları, yerliləri, dostları, Sliv universitet və əskərlik dostları və yoldaşları. Komanda köhnə komandanın üçüncü kateqoriyası Çox qəribədir, amma gənclər də var onların içərisində. Az öncə adını çəkdiyim həmin sahibkarın ətrafında olan dost, tanış, yerli və qohumların, yaşlı adamların gənc övladları, hansılar ki, eyni mühitdə öz valideynləri tərəfindən eyni beyin tərziində böyüdülüblər və onlar nə qədər də gənc görülsələr də, onların yanaşması, idarəçilik və ümumiyyətlə dünya baxışları müasir deyil. Və 4-cü kateqoriya köhnə komanda üzvləri, sahibkarın ətrafında olan dost-tanış, qohum əqrəbalarının qohumları, yəni sahibkara 2-ci dərəcəli yaxınlıq dərəcəsi olan, 2-ci dərəcəli, amma bu adamların sayıları çoxdur. Bu adamlar özlərini sahibkara borclu hesab edirlər, hiss edirlər. Həmin sahibkara və onun yandakı olan 1-ci dərəcəli adamlarına Bu adamlar Azərbaycan iş dünyasında köhnə komandanın trollarıdır. Troll sözünün Azərbaycançasını mən bir neçə ay öncə Facebook və Instagram hesablarımda açıqlamasını verdim ki, troll sözünün Azərbaycançası nə qədər də üzücü və kədərli səslənsə də tula deməkdir. Yəni bir rəhbərin bir fas komandası ilə yeni və gənc nəsil nümayəndələrinin peşəkar və mütəxəssislərin üzərinə saldıran, ona fərqli formalarda təzyiqlər göstərən, onun işinə maneələr törədən və ona sıxıntılar yaşadan, onun məlumat blokadasına bilərək alan, bir mobbing və peşəkar terror abuhavasını yaradan insanlar məsələ bu trollardır ki, bunlar iş dünyasında rəhbər və sahibkarların və ya onların birinci dərəcəli adamlarının yaxınlarının ə piyadalarıdır, peşxalarıdır, mən deyirəm bunlara məqalələrimdə. Bütün bu adamları köhnə komanda nümayəndələrini birləşdirən bir neçə xüsusiyyət var. 1-ci növbədə bunların hamısı bisavatdılar. Bu adamlar bisavat olmaqla bərabər olduqca aqressivdirlər. Çünki bütün müasir düşüncə və müasir düşüncəli insanları öz rifah və rahatlıqlarına, öz status və kreslolarına təhlükə olaraq görürlər. Tarix boyunca da belə olub. Yəni köhnə düşüncəli insanlar gəncləri, müasir düşüncəli insanları sabah və elmi özünə təhlükə olaraq görüb. Bu adamlar yaşlıdılar, əksəriyyəti. Bu adamlar çaresizdirlər, psixoloji güclüdülər, amma çaresizdirlər. O mənanədə ki, bu insanları bu gün şirkətin qapısının önünə qoysa sahibkar bu adamların ölkə müasir iqtisadi reallıqlarda iş tapma ehtimalı sıfırdır. O baş o beyinlə Ona görə də bu adamlar çaresiz olduqlarına görə daha da aqressiv və öz mövqelərini qorumağa daha da qərarlandılar. Bunların böyük əksəriyyəti, hamısı deyil, böyük əksəriyyəti oğrudur və oğurluğu özlərinə bacarana can qurban sözləri ilə örtüllər və özlərini haqq bilirlər ki, bura bir ailə şirkətidir, mən də buradan götürməyə haqqım var, zamanında mən bura can vermişəm, can qoymuşam. Sahibkarlar onlara etibar edir, onlara güvənir. Onları çıxartmaq qərarını çox da rahat almaq ala bilmir, çətinlik çəkir və buna görə də ağır şəkildə qərarlar alır. Yəni bir anda hansısa bir səhfəyə görə onları işdən çıxarmır. Bu adamlar həyatları boyunca çox səfhlər ediblər şirkətə qarşı. Özlərini bu adamlar şirkətin ortağı hesab edirlər və bu adamlar yeni gələn bütün mütəxəssis gəncləri, onların yerlisi, dostu, tanışı olmayan hər bir insanı Rusca bir söz var, amma hamı bunu bilir diye deyə deyəcəm. Çuçoy kimi görürlər. Bu adamlar o adamları dışlayırlar, qəbul etmirlər öz çevrələrinə və şirkətin ortamına. Yeni yanaşmaları bu adamlar bəyənmirlər, sevmirlər. Müştəri bizim baş tacımızdır sözləri onlar üçün sadəcə mənasız bir söz və əfsanədir. Bu adamlar HR və insviyaya insan resursları sözünü addel kadr kimi görürlər. Bu adamlar üçün televiziya reklamı sadəcə və, e, reklam və marketinq, ancaq televiziya reklamı deməkdir. Bu adamlar dəqiq qaydaları, qanunları, proses və prosedurları sevmirlər. Çünki dəqiq qanun, qayda, proses, prosedur olduğu yerdə şirkətdə hər şey şəffaf olur. Bu adamlar isə murdar bataqlıq balığı kimi bulanıq sularda öz işlərini görürlər. Şəffaflıq bu adamların rifahlarına təhlükədir deyə bütün ıı, yenilikləri bunlar əlləri ilə itərilirlər kənara. Bunların əsas danışıq mövzuları budur ki, biz sahibkarlarla bu işə bərabər başladıq, biz bura dizimizi qoyduq, ayağı qaldırdıq, siz hazıra gəlmisiniz, biz indiyə qədər belə işləməmişik. Bu adamlar əsasən öz qeydiyyatlarını və öz idarəçiliklə əlaqədar datalarını nə qədər də kobik sərtlənsə, bunların etdiklərindən data demək, datalarını məlumatları dəftərlərdə aparırlar qələmlə. Və bunlarla əlaqədar bir son məqamı bu videoda deyəcəm. Bunlar nəyi paylaşa bilmirlər? Tarix boyunca bu tərs köhnə düşüncəli, bi savad və oğru insanların müharibə apardığı, uğrunda müharibə apardığı iki məqam var: hakimiyyət və pul. Və bunlar da ona görə də bu gün şirkətlərimizdə və holdinglərimizdə gəncləri yaxın buraxmaq istəmirlər idarəçiliyə. Növbəti videoda bu yoldaşlarla əlaqədar bəzi yeni məqamları açıqlayıb, ondan sonra onlarla mübarizədə nələr edilməlidir haqqında mən öz fikir və çox böyük təcrübəmi paylaşacağam. Hər kəsə peşəkar karyerasında savadlı, güclü və əzimlər olmağı arzu edirəm. Bu adamların qarşısında bir addım belə geri çəkilmək olmaz. Hər kəs uğurlar